Təşkilə heç olmur. Taksanla meydançası da normal vəziyyətdədir bir neçə gün bundan əvvəl. Qəbələ bu arenada Avropa Liqasının qrup mərhələsinin başına Kastilyadan Pesaliyə sağ cinahda Araz açılır. Pesali özü Cavid İmanverdiyev və Neftçinin ilk normal hücumu və hesab açmaq olar. Yaxşı çıxdı müdafiəçinin arxasından Jonas amma. Neftçi hesab açmağa çox yaxın idi. Araz Abdullayev, üzrəm Cavid İmanverdiyevin ötürülməsi oyundan kənar vəziyyət yox idi bu epizodda. Ayağını tam qoya bilmədi. Topun qarşısına Jonas. Kim vuracaq zərbəni? İşarə gəlir, maraqlıdır. İki futbolçu var. İkisindən biri Pesali vurur zərbəni birbaşa Salahiyyətin üzərinə. Hesablanmış belə görünür ki, zərbə idi. Elə belə də oldu. Zərbəni təkrarını izləyirik. Qapıçılar üçün çox çətin zərbədir. Meydana dəyib istiqamətini. Az Abdullayev. Öndürəyə doğru Jonas çevirir topu yaxşı. Amma top qapının yanına keçir. Standart vəziyyətlər, belə olan halda komandanın bu vəziyyətində əsas sürət hesabını nəsə eləyə bilsin gələn topa. Və başla zərbə Denis Silva Cruz yaxşı oynayır. Dəydi o. Slavikdən toxunuş var idi, yox. Bu bir qədər əvvəlki epizodun təkrarı görürük. İmanverdiyevin başla zərbəsini. Alıb irəli. İnanıram ki, bizim elə bir problemimiz yoxdur. Mən də buna inanıram. İmanverdiyev indi təhlükə ola bilər. Ötürmə gözləyir. Pesali çox gözəl gol imza atır Jonas. 53-cü dəqiqə. Neftçi 53-cü dəqiqədə Jonas Pesali ilə hesabı açır. Köməkçisinə etiraz edirdi. Burada oyundan kənar vəziyyətdən mi? Yox idi orada oyundan kənar vəziyyət. Bax, bu ana baxaq. Oyundan kənar vəziyyət. Geridən gəlib, əlbəttə. Jonas heç söhbət. Hər üç futbolçunun gerisindən gəlib. Hətta qolun təkrarını bir daha izləyək. Cavid İmanverdiyevə məncə alqış düşür. Bəlkə 50 oyun işarə var idi orada Denisdən. Orada da 50 oyun yox idi. Çünki top başına dəymişdi əlbəttə. Çənəsini hətta təkrar edək. Cavid İmanverdiyev çox gözəl ötürmə və Jonas Pesali bu turun ilk qolunu, mövsümün isə 101-ci qolunu vurur. İkinci isə belə gözlənilməz başladı. Hücumda yaxşı yaxaladı. Mən bildiyimə görə reglamentlə vurulmalıdır. Cavid İmanverdiyev yenidən cərimə meydançasına burada. 50 oyun. Biz gördük. Rəvan Ramzazadə gördü mü? Cərimə meydançasıdır mı? Penalti. 60-cı dəqiqədə Neftçi penalti vurmaq imkanı qazanır. Qarşı Araz bir dəfə Salat qaytarıb onun penaltisini. Bu dəfə yox. Araz Abdullayev Neftçinin ikinci topunu vurur. Cərimə meydançasından kənarda. Rüstəm, o ki qaldı penalti epizodunda meydana girən futbolçular əgər qayıdan topa zərbə vurulan olursa o zaman hakimin nəzərində olmalıdır. O zaman oyunu saxlayır, cərimə meydançasına gedir. Verilməsi ki, siz oynaya bilərsiniz. Siz Şıkovdan da Jarım'da da yaxşı oynaya bilərsiniz. Bəlkə bu təsirini göstərir. İndi fərq azaltma olar və Inter bəlkə də oyunu xilas eləmək üçün gözəl imkan aldı elədi. Amma İlkin Qırtımov sanki özünü müdafiədə hiss edən kimi zərbə vurdu. Topu vurub kənara çıxarır. Kənara çıxarır. Havada topu uçarkən də fikir verir. Nəticəsindən qeyd eləməyə. Oyundan kənar vəziyyət yoxdur. Bu üçüncü qoldur zənnimcə. Rəhman Hacıyev. Sol ayaqla zərbə. Yox, top qapının üstündə. Qələbə qazanmışdı. Eyni şey burada da yaşana bilər. İndi Rəhman əlbəttə ki, bundan sonra qələbəni qoparmaq, xalı qoparmaq çətin olacaq, amma ötürmək yaxşıdır Hüseynindən. Ramazanov oyundan kənar vəziyyətdə deyil. Və Zoran Kazanışvili qollardan birinin əvəzini çıxır. 89-90-cı dəqiqədə. Xüsusilə Vurğolya oyundan kənar vəziyyət yoxdur. Elvin Bədəlov pozurdu. Ağabala Ramazanov zərbə vurdu. Qaydan topa Zoran Kazanışvili. Mürsensiyadın ötürməsi var da bu uşaqda. Var, həqiqətən var. Həqiqətən var. Bu ötürmələr var. Bitirdi. Rəvan Ramzazadə bitirdi maçı. Neftçi Interi 2-1 hesabı ilə məğlub edir. Təbrik edir. Bu qələbəni çoxdan da gözləyirdilər.